Əvvəlki videoları olan bəzi rəylərdə gördüm ki, insanların bəziləri varlı düşüncədə olmağı, farlanmağı və daha yaxşı həyat şəraitinə sahib olmağı xoşbəxt olub olmamağına səbəb salırlar. Və pul ilə xoşbəxtlik olmur. Azərbaycanda bu dedikləriniz mümkün deyil. Burada xoşbəxt olmaq mümkün deyil vəsait kim səbəblər gətirib, kitablarda verilən dərslərdən fayda götürmək əvəzinə bu faydaların hamısını özlərindən uzaqlaşdırmış olarlar. Buna görə də bu səfər Viktor Frankl İnsan Məna Axtarışında adlı kitabının məzmunu haqqında danışmaq qərarına gəldi. Kitabın yazarı Viktor həm də ölüm kampı adlandırılan Auschwitz konslagerində 3 il həbsdə olub. O elə bir yer olub ki, məhbuslara ağla gələ bilməyəcək dərəcədə hər cür zülm ediliblər. Və ona görə də demək olar hər gün hansısa dostlar sui-qəsd edilib həyatlarına son qoyulmuşdur. Viktorun anası da, atası da, həyat yoldaşı da, qardaşı da hamısı eyni vaxtda başqa kamplarda həbsdə olub və dünyalarını dəyişiblər. Və bundan Viktor özü xəbərsiz olub. Viktor və bir neçə şəxs çox az saylı insanlardan olublar ki, bu zülmlərə sona qədər dözüb və əksinə bu zülmlərin özündə də məna tapa biliblər və bu da onların həyata bağlılıqlarını bir az da gücləndirib ondan olan ən vacib dərsi odur ki, başımıza gələn bəlalar və problemlərə olan reaksiyamız ancaq bizim baxış tərzimizdən asılıdır. İstəsək onlara bu çür yaşamağın nə mənası var, kimi dəyər verib həyatımıza qəsd eləyə bilərik. Ya da əksinə, həyat məni imtahana çəkir və mən də ona göstərəcəyəm ki, mən nə qədər nə dözə bilməyə qadiram. Kime baxmaqla həmin prosesin özünə addım geyindirə bilərik. Bununla bağlı öz həyatımdan olan bir hekayəni sizə danışmaq istəyirəm. 11-ci sinifdə oxuyurdum və universitetə hazırlaşdığım vaxtlar idi. Dəssərlərlə, kurslarla onsuz da başım çox qarışıq idi. Və eş kimi xoşlamadığı o universitetə hazırlaşmaq dövrün keçirirdim. Anam beyn xərçəngi idi. Və bəzi səf diaqnozlara görə göz görə-görə, anamın əvəziyyətli olduğunu görə-görə bizə deyilirdi ki, əsəb xəstəliyidir. Anam elava gəlmişdi ki, müvəzzənin tamami ilə yetirmişdi və hərəkət eləməsi üçün mütləq ya məni ya qardaşımı ya da atamı tutub qucaqlayıb gəzdirməli idi. Elə bir pis vəziyyət idi ki, mən də qardaşım da bilirdiki, hər an gözümüzün qabağında anamızı itirə bilərik. Anam da bunun fərqində idi. Amma ki, hələ də beynində nə böylükdə şiş olduğundan hamımız xəbərsiz idik. Hər gün anama baxanda gedib-gəzdincə hamamda ağlayırdı. Amma hiss elətdirməməyə çalışırdım. Belarus dilindən nə oxumaq yada düşürdü, nə də ki universitet. Ona görə də bunu stresindən dərslərimi oxumağa da bir müddət ara verdim və nə mənası var universitetin ki, anam ora girdiyimi görməyəcək düşüncəsinə qapıldım. Amma bir gecə yatanda azca səs ki eşidib yuxudan dərhal durdum. Ailədə anamdan başqa tək ayığı yatan biri varsa o da mənəm. Tez gəçə-gəçə gedib gördüm ki anam suyu qutarıb və heç kimə oyatmaq istəmədiyi üçün o vəziyyətində divarlara çırpıla-çırpıla mətbəxə getmək istəyir. Gəribalanı bəlk qucaqlayıb bağladım və onu yerinə apardım. Özüm isə mətbəxə gedib suyu gətirdim. Elə həmin gecə başa düşdüm ki, həyat məni və ailəmi imtahana çəkir və mən buna görə də heç də ruhdan düşməməliyəm. Əksinə həyata göstərməliyəm ki, mən nəyə qadiram. Həmin gecədən ana əməliyyatını qirənə qədər bir gecə də yatmadım və hər gecə səhərə qədər dərsləməyib universitet imtahanlarına hazırlaşdım. Ancaq gün ortaları yatırdım. Bununla da mən anamın bu xəstəliyində məna tapmış oldum və onun mənə verdiyi ruh yüksəkliyi ilə, savaşmaq hissi ilə hər gecə daha da həvəslə dərslərimə hazırlaşmağa başladım. Çünki artıq bu hadisəyə baxış tərzimi dəyişib, elə baxmağa başlamışdım ki, Həyat bunu həm də mənə ona görə eləyir ki, mən anam birdən gecə qalxıb harasa getmək istəyərdi, yəni mən gecələri yatmamağa məcbur olum və səhərə qədər bütün fokusumla dərslərimə hazırlıq. Beləcə üstündən aylar keçdi. Artıq anamın beyin xəcəngi olduğundan xəbərdar edilik və buna görə də atamla birlikdə Rusiyaya əməliyyat olunmaq üçün yollanmışdılar. Anam əməliyyata girməmişdən qabaq mənə telefonda dedilər ki, ananın beyinindəki şiş o qədər böyükdü ki, anam yaşamaq şansı ancaq 1%dir. 99% öləcək. Buna hazır olun və siz onun uşaqlarısınız. Əsas siz dua eləyin. Təsəvvür eləyin bir uşağın bu xəbəri eşitməsi nə deməkdir. Sonradan bilmişəm ki, anam mən və qardaşım üçün atama həmişə mehriban olun mənim balalarım, ananız gör gedir. Heyf ki, siz axırıncı dəfə də olsun görə bilmədim. Nazmında bir vəsiyyət videosu çəkdirmiş. Bu stres və dərd altında mən özümdə bir az da güc tapıb öz özümə dedim ki, Fuad, sən gedib imtahanı verəcəksən. Çox yüksək bal yığacaqsan ki, anan da əməliyyatdan çıxanda bunu görsün və sevinsin. Beləcə mən imtahanı verdim və 661 bal topladım. Anam da əməliyyatdan uğurla çıxdı və o çəkdirdiyi vəsiyyət videolarını da bizə göstərməyə ehtiyac bilməyib sevindi. Tanımın başından çıxan xərçəngin həcminə və əməliyyatın riskliliyinə görə də xəstəxanaya bizdən icazə aldı ki, bunu xəstəxanalar adından hansısa sərgilərdə istifadə etəsinlər. Bu əhvalatı danışmaqda məqsədim kitabın əsas fikiri olan hər şeydə məna tapmaq bacarığının əslində nə demək olduğunu sadə dillə başa salmaqdır. Nəzərinizdə saxlayın ki, həyatda insanı ruhdan sala biləcək heç bir problem yoxdur. Bizə ruhdan salam və ya ruh verən ətraf mühitdə baş verən hadisələr yox, beynimizin içində həmin hadisələrə hansı bucaqdan baxmağımızdır. Xoşbəxtlik içərədən gəlir, qırağdan yox. Bunu bilərək biz hal-hazırdakı vəziyyətimizlə, bütün problemlərimizlə belə dünyanın ən xoşbəxt insanı da ola bilərik. Ya da ki, əksinə, heç bir ciddi problemimiz olmadan, hətta çox imkanlı və gəlirli həyat yaşayaraq da özümüzü dünyanın ən bədbəxt insanı hiss edə bilərik. Ətrafımızda, ailəmizdə və ya dostlarımızla aramızda baş verən problemlər və s. bizim beynimizin məhsulu deyillər. Amma onlara qarşı verdiyimiz reaksiyalar, o hadisələrə yaxşı don və ya pis don yeyindirməyimiz isə bizim beynimizin öz məhsuludur. Və yaxşı baxış təzi yaradır. Ən pis şeylərdə də yaxşı tərəfi görə bilmək bizim öz əlimizdədir. İndi də həmişə qeyd etdiyim kimi, əgər videonu bəyəndisə və daha çox belə videolar hazırlamağımı istəyirsinizsə, Zehin X adlı YouTube kanalıma abunə olun və zəngrov düyməsində basın ki, hər dəfə yeni video yükləndikdə sizə bildiriş gəlsin. Əks halda bildiriş gəlmir. Üstəlik, sizə həqiqətən də hər hansı fayda verdimsə, işi qiymətləndirdiyinizi göstərmək üçün videonu dostlarınızla da paylaşın ki, başqalar da faydalanıla bilsin. Videonu YouTube-da like eləməyi unutmayın. Çünki çox like olduqda YouTube avtomatik olaraq videonu başqa adamlara da baxmaq üçün təqdim edir. Təşəkkürlər.